lar sənə düz yol göstərərlər. Ağıllı adamlar səni qoymazlar yanılmağa. Səni qoymazlar səhvə. Düzgün məsləhətlər verərlər. Amma maymunları yığarsan ətrafına maymunlardan ibarət bir hökumət olarda. Nə görmüşəm o günləri televiziyada. Bunu mütləq sizinlə cəmiyyət olaraq bölüşməliyəm. Bu Naxtova Muxtar Respublikasında o nəsə bir tədbirləri vardı par parlamentlə bağlı yoxsa parlament iclasları nə idi? Getdilər heykəl qoydular. Qapaq şəklində də gördüm ki, Vasif Talıb oturub, oturub, arxasında da oğlu oturub, iki oğlundan biri oturub. Əhəmiyyət verib, indi o evladı da, da otursun da, indi o da parlamentin özü də səfər eləməsi lazım, axşam parlamentdə, Ali Məclisində. Bir də gördüm ki, bunlar gedirlər əkril qoymağa, ə, mərhum Meydan Əliyevin qəbri üzərinə. Protokola baxdım, gördüm ki, Vasif Talıbov yoxdur, yoxsa Vasif Talıbov birinci idi, bu Bakıdakı kimi də İlham Əliyev keçir protokola görə. İkinci sırada gəlir kim? Vasif Talibovdan sonra gəlir oğlu, sonra digər parlament üzvləri. Hə, mənə aydın oldu ki, Vasif Talibov da Naftçivanı özünün şirkəti sayır, ofşor bölgəsi sayır, nə bilim, özünün bir xanadanı sayır və yoxdur ki, bir idarəsi sayır, şirkəti sayır. Mən belə başa düşdüm ki, Vasif Talibov da mesaj verir Azərbaycan zəhmətinin ki, ali məscul sədri yetişir. Vasif Talibovun oğlu. Mən ola məndə olan məlumata görə Azərbaycanda məmurların bir qismi deyir ki, mənim oğlum niyə nazir olmasın? Nazir müavini azdır onun üçün. Niyə o nazir olmamalıdır? Bu dövləti mən qurmuşam həm də. Bilirsiniz kimdən gedir söhbət? Bunların hansına baxırsan? Oğlu orada, kürəkəni orada, qayına orada, baldızı orada, xalası orada, əmisi uşağı orada. A bu xalq, bu xalq görməli idi bu prosesləri. Azərbaycan şimali Koreyan vəziyyətindədir. Mən Şimali Koreya'nı əvvəldən həm də ona görə misal gətirdim ki, bu sülalə hakimiyyətləri bu ölkəni yıxıb başqa ailədə normal adam yetişmir. Başqa ailədə savatlı da mümkündür, ola hakimiyyətdə olan ailənin də özüvi savatlı olar, qabiliyyətli olar, bacarıqlı olar, istedadlı olar, bunlar mümkündür. Amma bunların hamısının qulağından tut, hamısını gətir 30dur poşta. Burlu futduglu uşaq əskerlikdən çıxıb götürüb general e, forması geydirib gətirib bayrağı tutub əlindəki bu da mənim oğlum general formasında gəzməldindən alışsın. Bu nə təfəkkürdür? Hara aparırsınız Azərbaycanı? Hara gedirik biz? Bu 21-ci əsrdə bir ayın baxın görün. Dünya hara gedir, biz hara gedirik? Dünya nə istəyir, biz nə istəyirik?